Bir hafta her gün meditasiya, ben neler olacak, necə hiss eləyəcəm, çox maraqlıdır mənim üçün, çox həyəcan vericidir. İki dəfə bunu eləyəcəm çünki daha əvvəl yoxlamışam, düzdür. Çünki son 6-7 ay ərzində bunun haqqında çox eşidirdim, hədsiz dərəcədə. İnternetdən çox qabama çıxırdı, dost tanışlarım deyirdi, yoxlayanlar olurdu. Yoxlamışam, eləmişəm, faydalarını necə təsir elədiyindən azdan çoxdan məlumatım var. Amma ard-arda eləməmişəm və indi eləmək istədiyim qədər müşahidə eləməmişəm bunun nəticələrini. Bunu eləməkdə əsas məqsədim bilmək istəyirəm ki, bu mənə, bədənimə, ruhi sağlamlığıma necə təsir eləyəcək. Çünki son günlərdə normaldan daha çox stres keçirdirəm və agresiv oluram. Bu karantin söhbətlərinin də buna əminəm ki, çox böyük təsiri oldu. Hamımız böyük qorxu keçirdik. Bu hisslərdən nisbətən azad olmaq istəyirəm. Bütün gücümü özümdə topladım və bu videonu çəkirəm. Nələr olacaq, necə keçəcək, görəcəyik. Hə, qılaf, görəcəyik, qılaf. Gəl buru. Gəl bura, gəl. Gəl, bura gəl. Bu da mənim dostum qrafdır. Təzə-təzə nəfəslə başladım, bütün diqqətimi nəfəsimə verdim. İlk 3-4 dəqiqə hələ tam zihnim sakitləşməmişdi. 3-4 dəqiqədən sonra yavaş-yavaş fikirlər dayanmağa başladı. Ara sıra fikirlər gəlib gedirdi, amma çox az. Bütün xaricdən diqqətim kəsildi, daxilimə döndüm. Bədəmin temperaturu hiss edirdim ki, qalxırdı yavaş-yavaş. Çünki enerji topluyordum. Sonra bütün enerjinin bu hissələrimdə toplandığını hiss elədim. Çünki sanki görünməyən bir enerji alırdım orada. Bu dediklərim bəlkə də sizə çox mistik gələ bilər. Yəni, fantaziya kimi gələ bilər. Amma bunu sadəcə eləyənlər və yaşayanlar bilər. Qalan adamların qınamağı, gülməyi, belə dəli köm falan baxmağı çox normaldır. Onları başa düşürəm. Çünki bəlkə də bir müddət əvvəl mən də belə bir insan görsəydim, mən də ona belə baxardım. Tamamən sakitləşdiyimi hiss edirdim. Ətrafdan səslər gəlirdi, yuxarıdan uşaq ağlayırdı, ya evdə qardaşımın səsləri gəlirdi, amma onlar sadəcə elə bil səs idi, yəni fikrim əsla ora dağılmırdı. Fikrim tamamən sakit idi, o səslər gəlib keçirdi, amma mənim diqqətim ora dağılmırdı. Tamamən qapanmışdım daxilə. O qədər sakitləşməyim çox xoşuma gəldi, çünki normalda daha təlaşlı insanam. Danışanda da bu özüm bir özə verir, nəsə iş görəndə də, səhər oyananda sanki avtopilotda oyanıram bəzən, sürətlə hamısını gedib eləyirəm bütün eləmələ olduğum işləri. Və bugün mən yavaşladığımı hiss elədim, bu danışığıma da hətta təsir edib, çünki normalda bu qədər asla bir aram-aram danışan bir insan deyiləm. Hətta səs tonum da belə olmur, biraz daha qalın olur səs tonum. Bu, avtopilotda yaşadığım günlərə aiddir təbii ki, amma sakitləşəndə daha belə sakit, dişil enerji ilə hərəkət elədiyimi görürəm. Və özümdən kömək istədiyimi, özümü çox istədiyimi onu sualayaraq ona bildirdim. Hələ də təsir altındayım enerjinin. Biraz danışmağa da çətin olur. İkinci günüm idi bugün, 14 dəqiqə meditasiya elədim. Amma bu dəfə biraz fərqli hisslər keçirdim. Bu meditasiya biraz sakinləşməyə, sonra isə mənə ideyalar dolu düşüncələri gətirirdi. Bu mənim üçün çox önəmlidir, çünki təzə bir yola addım atıram. Öz bütün cəsarətimi toplayıb bunları çəkməyə, danışmaq mənim üçün də yəni, həyatımda ilkdir. Ona görə
biraz həyəcanlı və biraz da qorxu hissi olur. Əsası isə necə eləyəcəyimi bilmirəm. Bəzən hardan başlayacağımı bilmirəm doğrudan da. Dünən də mənə bəzi ideyalar gəlmişdi. Bugün də gəldi. Bəlkə də bu ideyalar fikirləşirəm ki, həmişə mənim ağlıma gəlir. Sadəcə mən onları bastırıram. Onları eşitmirəm. Onun səsi o qədər incə gəlir ki, dərindən. Məsələn, bugün bu kitabı oxu, bugün filan kitabı oxusan yaxşı olar. Bilmirəm, eşidə bilmirəm onu. Amma bu özümdən qaldığım müddətdə, bu düşüncələrimin ətrafdan, qıraqdan tamamen yaydığım müddətdə onların hamısını işitə bilirəm, onlara qulaq verə bilirəm. Doğrudan da ürəyimin, yəni dış qəfəsinin içində necə döyündüyünü buramda hiss edə bilirəm onu, eşidirəm, onun səsini eşidirəm. Ürəyinin səsini eşit deyəndə əslində bəlkə də bunu demək istəyirdilər. Çünki ürəyinin döyüntüsünü eşitmək insana çox fərqli hiss elətdirir. Var olduğumu, burada olduğumu, yaşadığımı, yəni tamamen buradaydım. İndi və burada zamanın içindeydim. Ondan sonra get-gedə artıq biraz fərqli hiss eləməyə başladım. Ürəyim daha tez-tez döyünməyə başladı və sanki bilmirəm, qəribə bir hiss idi. Günahkarlıqla qorxu arasında olan bir o his keçəndə necə hiss eləyir bədənimiz, peşmanlıq falan. Belə hisslərin gəldiyini gördüm. Bu sonlarına yaxın idi. Sonlarına yaxın artıq oyanmaq istədim. Yəni bu səfər yalan deməyəcəm. Çox pozitiv enerji ilə oyanmadım. Bu səfər o hisslər gəldi, oyandım. Yəni qorxu, təlaş hissi ilə, günahkarlıq hissi, qarışıq bir hisslə oyandım. Sabah necə olacaq, nələr hiss eləyəcəm, çox maraqlıdır mənim üçün. Sabah görəcəyik. Namaste. Əvvəl Alfa Dalğası. Biraz əvvəl Alfa Dalğasındaykən daha mehriban, səmimi və başa düşən olduğumu hiss elədim. Gün ərzində yaşadığım bəzi hadisələr, hissləndiyim davranışlar, bunlar hamısına fərqli yanaşırdım. Fərqli baxış bıçağı ilə baxırdım və onları sanki başa düşürdüm və bağışlayırdım. Sonra bəzi vərdişlərim yadıma düşdü. Onları azaltmağın və ümumiyyətcə tamamən məhv eləməyinin vaxtı gəlib çatdığını fikirləşdim. Bunun istəyi oyandı içimdə. Məsələn, hər gün kofe içmək ya da yuxudan oyanan kimi telefonla oynamaq. Sonra da uzun müddət məni narahat edən yuxularım. Niyə hər gün yuxular görürəm? Niyə hər gün 100 bin dənə yuxular görürəm? Və niyə hər gün yuxumda kinolar çəkirəm? Oscara layiq kinolar çəkirəm? Yuxular necə baş verir? Niyə mən bunları görürəm? Həm də hər gün. Bunun sualını verdim özümə. Bu sualı özümə və cavabını da aldım. Bir dəfə sevgilimlə danışanda onun sözündən incimişdim. Amma ona biruzə vermədim. O hisslə yatdım. O bilmədi küsdüyümü, amma mən küsüb yatdım. Həmin gün gecə yuxumda onunla nəyi var, dalaşdıq. Bütün o içimə atdığım hissi, sözləri, hamısını boşaltdım, dedi. Amma necə lazımdısa qışqıra-qışqıra deyirdim hamısını. O enerjini, o qəzəbi yuxumda boşaltmışdım. Buradan belə qənaətə gələrək də yəqin beynim mənə belə cavab verdi ki, atarkən beynimiz enerji yığır, düzdür. Və həmçinin ona lazım olmayan anları silir. Həm gündəlik, həm keçmişdən ilişib qalanlar, çünki onları da xatırlayırıq bəzən, yuxumuzda görürük. Onları silir. Silərkən də bir dəfə də gözünün qabağından keçirdir hamısını. Və orada yarımçıq qalan bir anlar olubsa, məhkəməyə sunulur və məsələ həll olur. Bəs ondan necə olur ki, yuxularımız bizə gələcəkdə mesaj verir? Kafamda dilli sorular, kolayca siləmiyorum. Bugün evdə yox, aç havada eləmək istədim meditasiyamı. Balkonda eləməyə qərar aldım. Bütün çiçəklərimizi balkona çıxartdıq və yaxşı ki, balkonda da çünki meditasiyanın təkcə sakit ətrafda yox, səs-küylü yerlərdə də eləyə bilərik. Avtobusa gedəndə, metroda gedəndə,
Çıxdım balkona, ailəmdən xahiş elədim ki, mən narahat eləməsinlər. Notebookda musiqi açdım. Hər gün hansı musiqiləri istifadə eləmişəmsə, hamısını linkdə qeyd edirəm. Axşamüstü başladım yenə, 5-6 arası. 28 dəqiqə çəkdi bugünkü meditasiyam. Bu, həmçinin diğerlerinden fərqli idi. Amma çox dəyişdiricidir. Çünki məhz bugün bəzi şeylərin fərqinə vardım və elə yerində cəhdəcəklərlər müdaxilə elədim, dəyişdirə bildim. Nəfəsimi kontrol edib dərinləşməyə başladığım vaxtda beynimi də kontrol etməyə başladığımı hiss elədim. Bəzi xoş xatirələr yadıma düşürdü, yavaş-yavaş gülümsüyürdüm, xoşuma gəlirdi. Amma ondan sonra pis xatirəni xatırladım və bunun mənim üçün bir travma olduğunu hiss elədim. Və mənim üçün travma olduğunu fərqində deyildim. Uşaqlığımla bağlı bir şeydi bu. Bunun mənə indiki həyatım necə təsir elədiyini, mənə necə blokladığını bilmirdim. Həmin an bunu dərk elədim və özüm-özümə terapiya elədim. Psixoloji bir seminarda öyrənmişdim bunu. Keçmişinizlə bağlı yaşadığınız bir travma varsa, onu sırf meditasiya vaxtı, yəni beyin alfa dalğasında olanda ya da hipnozla bunu hansısa psixoloq elə bilərsə, mən bunu bildiyim üçün özüm-özümə həmin vaxtı elə bildim. Məsələn, məktəbdə dərsə çıxmışsınız, hamı bütün uşaqlar sizə gülüb, nəsə bir söz demişsiniz, ya yıxılmışsınız, nəsə olub gülüblər və güclü utanc keçirmişsiniz. Xəbəriniz də olmadan o utanc hissi sizin travmanız olub. Siz böyüyəndə artıq iş həyatına girmək istəyəndə, sosiallaşmaq istəyəndə o travma sizi sanki beyin qoruyur, geri çəkir, təzən o hissi yaşamamaq üçün xatırladır. Eləmə, yenə sənə gülərlər, yenə gülünc vəziyyətinə düşərsən, utanarsan. Burada isə məndə utancaqlıq deyil idi, mən bunu misal üçün göstərdim. Məndə sevgisizlik hissi yaşamışdım, ailəmlə bağlı bir şey idi bu. Terapiya ilə bunu necə sağaldır sana? Həminə yaşadığın hissən isə sevgisizlik. Alfa dalğasında olanda beyin o sözü təkrarlayırsan. Sevgisizlik, sevgisizlik, sevgisizlik. Mən bunu ürəyimdə deyirdim. Dayanmadan eyni sözü deyirsən və bir müddət sonra dərin nəfəs alırsan, qutarır. Artıq onun, o hadisənin də, o sözün də, o hissin də enerjisi boşalır. Sonrası çox maraqlı bir şey oldu. 8 yaşımdan bəri mənlə birlikdə yaşayan bir dostum var. Bu bir sindromdur. Əslində bunun adını 24 yaşıma qədər bilməmişəm. Bir çox həkimlərə müraciət eləmişik. Bunun bu sindrom olduğunu bilməyiblər, müxtəlif diaqnoz qoyublar. Mənə necə təsir edir? Bədənin müxtəlif nahiyələrində tiklər olur belə, hərdən tərpənmələr belə. Məndə indi yüngül dərəcəsidir, amma bunun orta və ağır dərəcələri var. Orada tiklərlə bərabər səslər də olur. Məsələn, belə bu cür səslər çıxır. Bəlkə də ətrafınızda görmüşsünüz bu cür insanları, gülmüşsünüz, bilməmişsiniz onun bu xəstəliyi olduğunu, təəccüblənmişsiniz, bu insan niyə belə eləyir, niyə belə hərəkətlər, belə səslər çıxardır. Bəzən çoxalır əsəbi stresli vaxtlarında, amma hər şey qaydasında olanda o da sakitləşir. Amma sağ olsun, mənə heç vaxt tək qoymur, həmişə mənləndir. Bugün nəyi müşahidə elədim? Bugün müşahidə elədim ki, meditasiya əsnasında butiklərim baş vermir. Sindrom məndən uzaqlaşır. O qədər sakitləşir və rahatlaşır, yumuşalır ki, bədənim belə pambıq kimi olur. Bundan sonra meditasiya ilə bu sindromu dostlaşdırmağa çalışacağım. Görün, bir yerdə yola gedə biləcəklərmi? Yer gəlmişkən onun adı Tourette sindromudur. Çox məşhur olmadığına görə çox adam bunu tanımır. Hətta mən əminəm ki, Azərbaycanda, öz ölkəmizdə bundan əziyyət çəkən bir çox insanlar var. Amma bu olduğunun fərqində deyirlər. Öz xəstəliklərinin adının nə olduğunu bilmirlər. Sırf bununla bağlı ayrı bir video çəkmək istəyirəm. O insanların və o insanların ətrafındakılarının da məlumatının olmağı üçün, fərqində olmaqları üçün başqa bir video çəkəcəm, bunun haqqında danışacağım. Attention. More attention, please. Bugün meditasiyadan əvvəl biraz yoga eləmişdim. Ürək açıcı hərəkətlər idi. Bunlar adətən yogadan sonra özü belə rahatlamış, mayışmış kimi
hisslər verir adama, özünə elə hiss edir. Ona görə meditasiya eləməyim biraz asan oldu. Yəni meditasiya girməyim biraz asan oldu. Amma 17 dəqiqə olub cəmi. Bilmirəm niyə, daha çox eləyə bilmədim, oyanmaq istədim. Və sanki həm yatmışdım, həm də oyaq idim. Əslində biz bunu gün ərzində eləyirik, buna fikir verdim. Yəni, hərdən pəncərənin qırağına dayanıb uzun-uzun baxanda, ya da gözümüz dalanda, ya da ən çox yatanda bəzən olur, yuxu görürsən və yuxun içində olduğu bilirsən. Buna yuxun içində yuxu deyirlər. Bunun kimi bir şeydir. Sanki yatmışsan, amma eyni zamanda şuurun aktividir. Hətta sanki kənarda dayanıb özünü seyr edirsən. Yuxuda hərdən, yəqin ki, sən də öldüyünü görmüsən, yuxuda öldüyünü görəndə həmişə seyirci kimi olursan. Və onun kimi bir şeydir. Xaricdə yatdığımı bilirdim, bədənimin tamamən yatdığını bilirdim. Hətta xoruldadım. Xoruldadığım vaxt oldu. Amma içimdə oyaq idim, yəni daxilimdə oyaq idim. Qabığımın içində idim elə bil, oyanıq vəziyyətdə. Və özümü seyr edirdim. Özümə belə sual verirdim. Hardasan? Neyinirsən? Kimlərləsən? Həyatında kimlər var? Ətrafında kimlər var? Ailən kimdir? Yaşadığın yer? Yaşamaq istədiyin yer? Olduğun yerlər? Özümə belə dedim. Kimsənsə ona görə davran, ahu. Kimsənsə bil və onun kimi ol. Özünü tanı, yəni qısaca. Və bunu yalnız sən bilə bilərsən. Əslində kim olduğunu yalnız sən bilə bilərsən. Bugün bir sizinlə hiss edirdim. Yeni düşüncələrimin adamı olmağa başladığımı hiss edirdim. O bir söz var, nə düşünsən o olar. Bugünlərdə söhbət eləyib tanıdığım mən olmağa başlayıram. Bu artıq mənim yaşadığım xarici mühitimə, əhatəmə təsir eləyir. Əvvəlki videomda dediyim kimi daha sevəcən, daha başa düşən, nə inəmək istədiyini, nə etmək istədiyini bilən, daha həvəsli, daha əzimkar oluram. Digər tərəfdən daha çox özünü sevən, amma ego ilə yox, özünə vaxt ayırmaq istəyən, özündə yaşadığı həyatda nələrsə kəşf eləmək, öyrənmək istəyən bir insan olduğumu xatırlayıram. 11 dəqiqə meditasiya elədim, gözü bağlı, sonra yavaş-yavaş gözlərimi açdım, pəncərədən baxırdım ancaq sabit, çox huzurlu hiss edirdim, sakit və huzurlu. Bir də bu meditasiyada ən sevdiyim şey nəfəsimi saya-saya başlamaqdır. Onun fərqində oluram. Onu xatırlayanda, nəfəsimi xatırlayanda yaşadığımı, var olduğumu, burada olduğumu yadıma salıram. Və hər gün mənə verilən o yeni şansı, yeni enerjini, gücü artıq öz istədiyim kimi istifadə etmək istəyirəm. Deməli, son günümə, 7-ci günümə oyanan saatdan hər şey bərbad idi. Çox pis oyanmışdım. Kontrol edə bilmədim həmin günü, idarə edə bilmədim. Elə depressiyayla da keçdi. Amma yaxşı ki, elə oldu. Çünki pis əhvalla da meditasiya eləmiş oldum. Düzdür, videonu həmin gün çəkmədim, dünən çəkmədim. Amma meditasiyanı elədim və nələr olduğunu yazdım. Videonu nə qədər eləsəm də dünən çəkə bilmədim. Özümü yaxşı hiss eləmirdim. Biz əhvalda oturdum, sadəcə ölü kimi. Keymişdi bütün bədənim. Heç nə hiss eləmirdim, heç bir fikirlərdə gəlmirdi. Başqa günlərdə ağlıma gələn nə ideyalar, nə fikirlər, nə telepatiyalar, yəni heç biri olmurdu. Sadəcə yogada bir şavasana pozu var, sonda uzanırsan cəsəd kimi, heç nə düşünmədən. Sadəcə bədənini yox kimi hiss eləməlisən, onun kimi bir şey idi. Bu 7 gündə hiss elədiyim dəyişikliklər isə hər gün diafragma nəfəsi aldığıma görə, diafragma nəfəsi bu arada qarnından alıb verilən nəfəsdir. Meditasiya vaxtı bundan istifadə olunur. Səsim avazın açılıb elə bil. Daha rahat, səlis danışıram. Məncə bu birinci, ikinci gündəki danışmaqlarıma baxanda hiss olunur. Daha yaxşı, düzgün nəfəs aldığım üçün
daha az həyəcanlı, daha az aqressiv, daha az emosional hissələməyə başladığımı görürəm. Yeniyetmə vaxtı sevdiyim, yadımdan çıxan istedadlarımı yadıma düşür. Rəqs eləmək, mahnı oxumaq, deyirəm də avazım açılıb, mahnı oxuyuram bütün günü evin içində. Əvvəl fikir vermədiyim qoxulara qarşı daha duyarlı olmuşam, elə bil, bilmirəm amma bu nə qədər yaxşı bir şeydir. Bu bir həftə içində meditasiyayla yanaşı yoga da elədim 5 gün. Çünki yoga mənə böyük motivasiya verir. Buna doğrudan ehtiyacım var idi. Bu mənim çünki ilk dəfə öz ürəyimlə, öz istəyimlə, hər şeyini özüm eləyərək başladığım birinci layihəmdir. Bunu bitirdim də, yəni sonuna qədər gətirə bildim. Həm yoganın verdiyi motivasiya sayəsində, həm meditasiyadan aldığım o fikirlər, o güc, o enerji sayəsində bunu eləyə bildim. Xahiş edirəm, məni hor görməyin, özünüzdən biri kimi görün, mən də adi bir insanam. Profesional deyiləm. Sadəcə təzə öyrəndiklərin, kəşf elədiklərin yoxlamaq istəyən, sınaqdan keçirmək istəyən bir insanam. Bunu eləyirəm və sizinlə də bölüşmək istəyirəm. Bilirəm ki, mütləq bunlarla maraqlanan mənim kimi insanlar var və yoxlamaq istəyirlər, amma nəsə çəkindirir onları, nəsə qoymur, ərinirlər, gecikdirirlər. Onlara da faydalı olar deyə düşündüm. Sonuna qədər izlədiyiniz üçün təşəkkür edirəm. Kiməsə faydalı olub ümidvaram. Sağca qalın.